27 yaşlı vətən müharibəsi qazisi Nəsrəddin Cəfərov Gəncəyə qayıdıb. Onu Nizami məqbərəsində yaxınları, qohumları, dostları qarşılayıb. Daha sonra Nəsrəddin Cəfərov Şəhidlər Xiyabanını ziyarət edərək evinə gedib. Evində qurbanlar kəsilib. Qeyd edək ki, Nəsrəddin Cəfərov bu ilin iyul ayında Tovuz hadisələrindən sonra könüllü olaraq ordu sıralarına qoşulmaq üçün müraciət edib. Sentyabrda təlimlərə qatılan Nəsrəddin Daşaltı, Şov uğrunda gedən döyüşlərdə iştirak edib. Noyabrın 8-də isə Xankəndi uğrunda gedən döyüşlərin birində yaralanıb. Nəsrəddin Cəfərov ölkə başçısı tərəfindən döyüşdə fərqləndiyinə görə və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunub. Ən axırıncı yaralandığım yer Xankəndi oldu. Xankəndi düşmənin atdığı mərmi nəticəsində yaralandım. Oradan təxliyə elədilər. Yaralarım da dizimdə qəlpədir, dolaqlarımdadır. Görmə qabiliyyəti zəifdir, çox zəifdir. Sol gözüm ben. Bir gün biz elə bir yaralı vəziyyətdə Şuşa meşəsində qaldıq. O qardaş var idi bölümdə, Əliyev Çoban, ona təşəkkürümü bildirəm. Onun sayəsində biz oradan çıxa bildik. Çıxdıq, ondan sonra təxliyə elədilər bizləri, şükür Allaha. Ali Başkomandamızı Allah bütün Azərbaycan millətinin üzərinə nəsi eləməsin, müzəffər ordumuz var olsun, bütün şəhidlərimizin valideynləri qarşısında mən baş əyirəm, qazilərimizə Allah kömək olsun.